ATV Səhərin diqqətli tamaşaçıları modelyer, dizayner Şəlalə Maqsudovanı düşünürəm ki, çox yaxşı tanıyırlar. Çünki o hər dəfə bizim proqramımızda maraqlı əl işləri ilə qonaq olur. Bu dəfə də istisna deyil, indi Şəlalə xanımın özündən soruşacaq ki, bugün bizi necə təəccübləndirəcək? Xoş gəlmişsiniz Şəlalə xanım. Sağ olun, hər vaxtınız xeyirli olsun. Artıq başlamışıq. Sağ olun, xeyir. Bəli, siz artıq orada danışdı, mən işimə başlamışdım. Bu dəfə biz nə edəcəyik? Əslində qabağımda çox belə xırda belə bir şeylər görsənir, amma sonda maraqlı bir belə deyim də, bujuteriya. Gözəl bir əl işi olacaq. Əl işi olacaq. Bəli, qadınlarımız üçün, qızlarımız üçün gözəl bir bujuteriya hazırlamaq istəyirəm. Nədən hazırlandığı? Baxın, bu adi cins şalvarın, kişi cins şalvarının balağıdır. Kəsilmiş, böyük razmerdə idi. Yəni, onun balağı kəsildi və o kəsilmiş balağı atmadım. Yəni, o tullamağa, atmağa ehtiyac yoxdur. Yəni, bu balağı necə gəldi, yəni kəsmək olar, yoxsa xüsusi bir... Yox, yox, yox. Sadəcə şalvarın balağı uzun olduğuna görə onu kəsdik və kəsilmiş hissəni atmadım və bunu efirə gətirdim ki, bundan maraqlı bir bujuteriya hazırlamaq istəyirəm. Gedişatı, bax, göstərmək istəyirəm, balaca-balaca kusoklara doğramışam, baxın, belə bir. Və qıraqlarını da, baxın, cins şalvarlar bilirsiniz ki, tərkibində kətan saplar olduğuna görə asanlıqla yanları çıxır. Və bunu, bu vəziyyətdə, bu saplarını çıxardırıq. Sonda, deməli, bunları... Baxın, istəyərdim ki, qabaqdan göstərsinlər operatorlarımı. Yəni, təxmini 1 sant ölçüdədir. Yox, 1 santın enliyində. Nazik də ola bilər, enli də ola bilər. O baxır zövqə. Zövqə görə. Hə, bunu kəsəndən sonra bu formada başlayırıq bunu, beləcə nə, yumurlamağa. Şahin xanım, bəs bu ideya sizə necə gəldi? İnanırsınız ki... Boyunbağa hazırlamaq. İnanırsınız ki, hər bir şeyə baxanda nə isə düşünürəm ki, o anında gəlir. Mən qabaqçıdan heç bir şey düşünmürəm. Yəni, əlimə nə isə gələn kimi sırazı fikirləşirəm ki, ondan nəsə düzəltmək mümkündür. Amma öncədən heç bir şey düşünmürəm. Amma o ideya ki var, yəni tullanası olan şeylər, istifadə olunmayan şeylərdən hansı gözəl bir nəticə ərsəyə gətirmək, bu, məncə, düşünəm, ən gözəl işlərdən biridir. Ay, bilirsiniz, belə deyim də, bacarmaq... Hərçənd insanlar bəzi hallarda belə israfçılıq edirlər. Yəni, o ideyanın olmamağından irəli gəlir təbii ki, amma sizin kimi insanları görəndə, insanlar özləri evdə belə, həvəsi olanlar evdə belə bu kimi işlər görə bilərlər. Düşünün, bugündən sonra heç kim şalvarları atmayacaq. Mən evdə heç bir şey atmıram. Əlimə keçilən heç bir şey atmıram. Hətta sunkalardan belə çox gözəl, belə deyim, qiyimlər belə hazırlayıram. Ona görə də istəyərdim ki, bizi izləyən xanımlarımızda mən düzəltdiklərim nə varsa, onları asanlıqla təkrar eləyib evdə düzəldə bilərlər. Necə eləyirik? Bax, bunu bir dənə izah eləyərdiniz, Şəlalə xanım. Nədən istifadə etdik? Deməli, adi əlimizdə olan aparat və adi, baxın, belə bir nazik kəsilmiş. Yox, qırıq-qırıq olsun, doğransın, amma bunları bir-birinə calaya-calaya, baxın, bu formada... Yəni, onu həmin aparatda olan yapışqan vasitəsilə yapışdırırıq. Bəli, bəli, yapışqan vasitəsilə bunları yapışdırırıq və əlavə olaraq... Bəzək əşyası kimi də görürəm orada, Şəlalə xanım. Və belə deyim də ki, bunlar da zövqə görədir. Baxın, belə bir balaca qaşlardır ki... Bu qaşlardan da istifadə eləyəcəm və belə bir halqalardan istifadə eləyəcəm. Bu sonda... Yəni, bunlar da hansısa bir əşyadan çıxarılıb, Şəlalə xanım, yoxsa o? İnanırsınız, bəli. Bax, bunları hamısını sunkalardan qopartmışam. Bax, bunları hamısını atmamışam. Yəni, sunkanın həm dərisini, həm dəmirlərini belə istifadə eləyirəm ki, bax, bunlar da sunkaların üstündən qopmuş balaca bir, baxın, belə bir dəmirdir. Yəni, bunları da istifadə eləyəcəm. Hətta, baxın, mən əlavə yalnız, bax, bunu götürmüşəm. Bu da ki, mağazinlərimizdə satılır. Bu, sırqanın qulağa keçirilən hissəsidir ki, bunları, hətta bunu dəmirdən də düzəltmək olar. Elə insanlar var ki, gedir, alır, amma mən, məsələn, bunu asanlıqla dəmirdən düzəldirəm. Hətta, baxın, bunlar ki, var, bunlar da sunkaların hissələrindən qopmuş bir şeylərdir. Yəni, onları yığmışam və sonda gözəl Heç bir şey israfa getməyib. Heç bir şey israfa getməyib. Düşünəm, pandemiya günlərində həm də evdə çox oluruq, Şəlalə xanım, və
yığış etdikdə də düşünən bir çox əşyalar çıxarmısınız ki, onlardan da yəni belə bir səmərəli şəkildə istifadə edirsiniz. Əslində, bax, karantin günlərində xanımlarımız deyir ki, evdə qalırıq, biz çox darıxırıq, nə ilə məşğul olaq? Əslində, mən, belə deyim də, məndə heç vaxt darıxmaq olmur. Çünki hər dəfə özümə bir iş tapıram, bir məşğuliyyət tapıram və məşğul oluram. Sonda özüm də görürəm ki, çox maraqlı bir aksesuar deyim və yaxud da ki, keçən verilişlərimizdə mən bir şey düzətmişdim, divar üçün lövhə düzətmişdim, o da parçalardan idi. İnanırsınız, mənə o qədər xanımlar yazdı ki, mən həmən əl işinin təkrarını düzətmişəm. Hətta şəkillərini də atdılar mənə ki, mən sadəcə alqış elədim ki, çünki çox gözəl düzətmişdilər həqiqətən də, xoşuma gəldi. Və bunu da inanıram ki, bizə baxan xanımlarımız bunun təkrarını asanlıqla düzəldəcəklər. Şəhər xanım, belə aksesuar hazırlamaq üçün xanımlarımızdan bizim nə tələb olunur? Yəni, nə etməlidirlər onlar? Biraz fantaziyalar olsa daha yaxşıdır və bir də ki, əlinin altında, məsələn, elə xanım var ki, parçaya baxır, fikirləşir, bu tərəfə çevirir, o tərəfə çevirir, bundan mən nə düşünəm, nə çıxar da bilərəm. Amma əslində elə deyil. Mən hal-hazırda bu ciz sokundan ancaq bunu çıxardıram, düzdür, amma bundan hətta başqa şeylər də çıxartmaq olur. Yəni, indiki verilişdə, hal-hazırda verilişdə mən bu element, bu deməli, bu jüteriyanı düzəldirəm, amma... Amma təbii ki, digər şeylər də düzəltmək mümkündür. O insanın ideyasından asıldı. Baxın, mən artıq başladığım neçə dəqiqə oldu? Bir beş dəqiqə var. Aha. Mən artıq, belə deyim də, düzdür, mən biraz əldən itişdirəm. Mənə çox elə zaman getmir. Amma ki, belə deyim də, başda hazırlamaq üzrəyəm. Bəzi detalları hepimizin vaxtı az olduğundan Şəhəllə xanım özü öncədən hazırlamışdı. Bəli. Xırda kiçik qurulmuş cins parçalarından söhbət gedir və Şəhəllə xanım bizə belə bir bayaq bir söhbət etdi. Mən istəyədim elə onu izləyicilərimiz də eşitsin. Söhbət ondan gedir ki, cins parçadan bir xanım üçün pencək hazırlayıb və çox maraqla qarşılanıb. İnanırsınız, deməli, mənim Instagram səhifəmdə bu karantin günlərində mənə çox dedilər ki, bəs əvvəllər düzdür, mən ATV-də Şarın proqramında 103.1 rubrikasında köhnə qiyimlərdən təzə qiyimlər hazırlayırdım. Və onu yenidən karantin günlərində başladım təkrarlamağa. Çünki həm baxan xanımlarımız evdə darıxmasınlar, təkrarlasınlar. Mən bir kişi şalvarından gözəl bir gödəkçə, qadın üçün gödəkçə işlədim və üstünü gözəl mirvarilərlə, qaşlarla bəzədim. İnanırsınız, nə qədər onu istəyənlər oldu və hətta xanımlarımız evdə yoldaşlarının şalvarlarını belə dedi ki, hazırlanıb qoymuşam karantindən sonra, onları gətirəcəm sizə, məhz o gödəkçədən istəyirəm. Səhər evdə dururlar, görürlər ki, şalvarlar yoxdur artıq. Hə, şalvar, hətta köynəklər belə, kişilərinin köynəklərini belə istifadə edirlər. Yəni, əslində bu, belə deyim də, çox yaxşıdır. Nə üçün? Pul verirsən, alırsan, bir dəfə giyinirsən, iki dəfə giyinirsən, artıq belə deyim də, gözdən düşür. Bunu neynəmək lazımdır? Onsuz da parçaların tərkibində sintetika olduğuna görə parça, belə deyim, daha davamlı olur. Keyfiyyətini gecitirir. Ona görə məsləhət görərdim ki, formasını dəyişsələr daha gözəl olar. Şəhəllə xanım, siz həm də ki, qeyri-adi geyimlərin müəllifisiniz. Bununla bağlı istəyərdik danışaq. Mən ən çox da, bunlar düzdür, bunlar mənim əl işlərim, yaradcılıq gedir. Amma mən ən çox da ki, qeyri-adi geyimlərlə daha çox yaddaşlarda qalmışam. Yarpaqlardan, kağızlardan, 4A kağızlarından, sonra... Hətta kasetlərdən, bəli, o toy kasetlər olur deyə, onlardan, sonra, o bildiyimiz kasetlər, bəli, onlardan çox böyük, 3 dənə libas toxudum, kruçoklarla toxuyurdum onu. Çox maraqlıdır. Hə, çox maraqlı bir geyim alınmışdı, Ayan Baba Kişevanın üzərində onu giyindirdim, çox maraqlı fotosesiya olmuşdu. Daha sonra yarpaqlardan 3000-dən çox təbii yarpaqlar nəzərdə tuturam, onları qurutdum, dərmanladım, Aksananın üzərində çox gözəl bir fotosesiya eləmişdim. Daha sonra karandaşlardan...
Ondan da çox maraqlı qiyimlər hazırlamışdım. Bilirsiniz, qeyri-adiliyə çox üstünlük verirəm, amma maraqlı da olur. Sonda gərək fantaziyanı da işlədəsən həm də. Burada ən çox fantaziya rol gedir. Çünki bax, adi məsələn klyonkalara baxıram. Klyonkalardan heç kəs düşünmür ki, klyonkadan nəsə alına bilər, amma əslində xeyir. Mən klyonkanı hardasa, belə deyim də, 5-6-cı sinifdə oxuyanda da onlardan qiyimlər hazırlamışdım. Düzdür, o dönəmdə həm kənd həyatı, həm stol üstünə sərdiyimiz adi klyonkalar. Bəli, bəli. Hə, onda düzdür, mənim yaşadığım mühit kənd həyatı. Orada ancaq mən əl işlərimin məktəbdə sərgisini keçirirdim, amma belə qiyimləri məsələn qonşunun qızları gəlirdi, geyindirirdim. Qonşu xalaları otuzdururdum, deyirdim ki, indi mənim qiyimlərim gələcək, amma dəfilə bilmirdim nə idi. Qonşunun qızlarını geyindirirdim. O vaxtı bizdə tütün vardı. Qonşu xalalar tütündən gələndə axşam tərəfinə gör ki, sərgi hazırlayırdım. Bax belə. Qızları da geyindirirdim. Klyonkalardan. Nə bilim, düz o dönəmdə parça almaq olmurdu axı. Ancaq bizdə tütün vardı. Tütündə də klyonkalar paylanılırdı kolxozçulara. Klyonka bizdə bol idi. Ona görə klyonkanı istifadə edirdim ki, çox gözəl geyimlər çıxırdı. Qonşu qızlarını da geyindirirdim. Və dəfilə. Öz beynimdə, öz fantaziyamda dəfilə hazırlayırdım. Belə dəfilədən söz düşmüşkən, sərgiləriniz, dəfilələriniz olubmu? Bu işlərdən ibarət bir dəfilə sərginin olması məsələ gözəl olardı. Yəni ki, pandemiya dövründə Şəlalə xanım bir çox belə gözəl, maraqlı əl işləriniz var. İnanırsınız, ev şəraitində o qədər əl işləri düzətmişəm ki, yəni, kolleksiya keçirmək düzdür. Geyimlərdən kolleksiyalar əvvəllər daha çox keçirirdim. Hətta əl işlərindən də. Amma yenə düşünürəm ki, artıq yenə bir kolleksiya keçirməyin zamanıdır. Çünki yenə bayaq da vurguladım ki, mən qeyri-adi geyimlərə daha çox üstünlük verirəm. Çəm gündəlik giyinənlər. Amma düşünürəm ki, artıq eləməyim yenə zamanıdır. Çünki maraqlı olur. İnsanlar da bunu çox maraqla qarşılayır. Şəlalə xanım, maraqlıdır ki, bu işin sirri nədir? Bu işin sirri ilk növbədə deyərdim ki, həvəs. Və yəni, hər kəs istəyən insan öyrənə bilərmi? Məsələn, mən düzü deyim bir o qədərdir, geniş fantaziyam yoxdur, amma məşğul ola bilərəmmi mən bu işlə? Bilirsiniz necədir? Əgər sizin fantaziyanız varsa, həvəsiniz varsa, baxın, bax, mənim yanıma tələbələrim gəlir. Elə tələbələrim var ki, baxıram, görürəm ki, fantaziyaları var da, cavan da olsa, gənc kadrlar da olsa var. Amma bu fantaziyalarını ancaq dildə deyir, onları köçürə bilmir parçaya və yaxud da ki, hansısa bir şeyə köçürə bilmir. Amma elələri də var ki, onu elə gözəl parçaya köçürür ki, mən məsələn, mənim, belə deyim də, Allahın mənə verdiyi bir istedatdır ki, mən çəkirəm və çəkdiyimi də parçalar üzərinə asanlıqla həyata keçirirəm. Ona görə məndə heç bir, belə deyim də, çətinlik yoxdur. Nə isə ağlıma gəlirsə, onu anında düzəldirəm. Heç bir çətinlik çəkmək. Şəlalə xanım, hazırdım artıq boyunbağ. Bəli, hazırdı. Mən istərdim, izləyicilərimiz də görsün o boyunbağı. Digər nələrsə hazırlamışsınız? Bəli, bəli. Artıq mənim boyunbağım hazırdır. Məsələn, Şəlalə xanım, bu keçiriləcək yeri, buranı necə eləmişik olar? Baxın, bu adi zincirdir və bulardakı, baxın, bu köhnə bir şeydən çıxartmışam, yəni bunu da atmamışam. Yəni onu bura necə keçirmişik? Baxın, burada dəmirləri var. Məncə, hədiyə üçün çox gözəl bir hədiyədir. Bəli, hədiyə üçün çox gözəl bir aksesuardır. Baxın, düzdür, mənim boynumda başqa bir aksesuar var, baxın. Amma çox gözəldir. Hətta bunun sırqası da, həm də gözəldir. Bunun qolbağını da eləmək mümkündür. Sırqası da var hətta. Bəli, bu da bunun sırqası. Şəlalə xanım, sırqası ağır deyilmi? Bu parçadır, çox yüngüldür. Yəni parça toplusudur. Çox yüngüldür, Elçin. Amma belə iri görsən, mənə baxmayaraq, çox yüngül bir sırqadır. Məncə də çox gözəl alınıb. Çox qəşək. Bunun, məsələn, bir dəfə də zamanımız olar, sunkasını hazırlayaram. Sunka kimi də çox dəstləşdirsək, çox gözəl bir, belə deyim də, dəst olar. Gələn dəfə efrimizdə sizi məhz o çantanı hazırlamamı görmək istəyərdik. İnşallah, inşallah, inşallah. Sizə işlərinizdə uğurlar arzu edirik, Şəlalə xanım. Çox sağ olun ki, gəldiniz. Bax, belə məlumatlarla efrimizə maraq rəng qatdı. Sizə dərin təşəkkür edirik.
Əminəm ki, bizim baxdığımız, bax bizim elədiyimiz bu elementdən olan bax belə aksesuarı hər kəs evdə təkrarını asanlıqla işləyə biləcək. Mümkün və heç kim heç nəyini atmayacaq düşünürəm bundan sonra. Bəli. Yetər ki, işləyin həvəs olsun. Sizə dərin təşəkkürümüzü bildirib minnətdarıq və çox sağ olun. Dedim ki, qonağımız modelyer, dizayner Şəlalə Maqsudova idi. Biz isə qısa fasiləyə ayrılırıq.